أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ولا سيما بقية الله في الأرضين. Allah Teala azameti iradesiyle mektep terbiyeti bize yazıp, tenzim eləyib, ta biz ki bu dünyaya varid olanda ağl, uşaq ağlıdır, ağl rüşd eləyə və artımı ola və getdikcə insanın qəlbi böyük ola, arzusu böyük ola, himməti böyük ola, iradəsi böyük ola. Bunlardır süfri ahireti düzəldik. Bunlardır ki insanın ahirette rütbəsini müəyyən eləyik. Heç kəsə Allah əlin salmayı cibinə cəzafən deyə bu sənin olsun, bu sənin olsun. Dünyanın dərvazəsindən çıxanda sənə deyəcəklər, əvvəl söz deyəcəklər budur. Hazihi əmalıkum rüddət ileykum. Nə görəysən burada hamısı öz əməlindir sənin tərəfə gəydib. Birdən əgər qəbirdə sıxıntı görəysən, özgəni sıxırsan, ta sıxıntıya düşübsən. Əgər birdən qorxu sənə gələk burada, qorxudursan özgəni, ta qorxu gələk sənə. Əgər hey qalxıysan, yıxılıysan, hey qalxıysan, yıxılıysan, Peyğəmbərimiz gördüm Meyraçda birinin qarnı çal buyut ev boydadır. İçinə vaxtım gördüm, şüşə kiminin qarnının içi görsən ey, tamam mevcudatı xətarına kiminin qarnının içində var. Duraya ayağa yıxılay, duraya ayağa yıxılay. Kəllezi yetəxəbbətuhu şeytanı minəl məs. Bunlar kimdir? Ya Cəbrail dedi, haulai əkələtur riba. Onlar ki dünyada riba yeyib cəmaati yıxıblar yerə. İndi bu cür qalxıb yıxılacaq. Bir dənə əzəmətli, tərbiyəti bərnamə, dəsturul əməl, suluç bizə yazıb Allah-u Teala öz gözəli ilə. Özü de bir azametli bir şey yazıp ki, birden bu kainatla mukayese eylesin. Bu azamette kainat, bu azamette arş onun yanında titrer. لو أنزلنا هذا القرآن على جبل لرأيته خاشعا متصدعا من خشية الله. Allah'ın iki kitabı var. Allah'ın içinde ne kabı tasviri var. Görüntüsü var, isteysen Allah'ı göresen iki kabda onu görebilirsin. Biri teşridi, biri tekvin. Biri Kur'an'dı, biri de tamamı tabiat. Tabiat her yere baksın ayeti, suredi. Az o her ayeyi çön sure-i khas. Yeki çön Kevseravan, diğer İhlas. O da bir tane kitaptı. Onu mutala edeceksin. Bu kitabdan mutala edeceksin. Aymeşşini buraya 3. kitapta var mutala eyle. O da senin nefsinin kitabıdır. O sutur-i şeytanı ki yazılıp, hurafi etikadatı ki yazılıb, şirçalıt fikirləri ki ora girib, onları yerə pozasan. Sən bir kitabsan ki Allah özü sənin bu kitabı yazıb. Və hiyəl kitabullezî ketebəllahu biyedih. Tefsir-i Safı'nın müqəddəməsində yazıyor. Es-Suretul İnsaniyyə. Surət İnsaniyət bir kitab ki Allah öz gözəli ilə yazıb. Sənə fitrət qoyub. Fitrət deyər oğurluq eləmə. Fitrət deyər birini incitmə. Fitret diğer birinin gözün ağlar koyma. Fitret diğer ki Allah benim elimden birinin evin yıkma. Fitret diğer ki temiz ol, tahir ol, paç ol, pakize ol. Kendi kesafatlarla size harç edip hara satırsan, kim satıp sen de satasan. Hey özür ehledin, bezedin, erde oladın bu taraftan o tarafa. Ahırda ne oldu? Aliye Tentavi böyük alim ehl-i sünnetti. İki tane kitap yazdı. Biri Pesaremen, biri de doktor hemen, biri İbni, biri Benti. Yazıp birin oğlanlara, birini de yazıp kızlara. Yazıp benim oğlum, oğlanlara yazıp. Yazıp benim kızım, kızlara yazıp. Tavsiye yazıp. Ne geçerdi ki ulema bu işi görerler. Bu kitabı içimiz yazmışız. Əqlaniyyət-i İzzaf ve Qüdsiyət-i İzzaf ki bu ünlər saf oley. Onun ahır fəsli tey tavsiyət. Bu başyatsı hanımlara, möhtərəm hanımlara orada tavsiyedir ama her tavsiye fevkalade mühim. Ne kadar desem mühim. Orada yazıyor ki ben gittim Belçik'e. Belçik'te çağırraktan soğuşanda gördüm bir tane koca arvad. Elinde asap, beli bükülüp, yüzü kırışıp, bakaysan derisi bütün hallanıp, hal deyip, başı ağarıp,
Bir səhnə cür sallanıb, hov, baxmalıdır, istə çıx yabandan, keçə bilmək. Heç kəs də onun əlindən yapışır, bunu keçir də. Rahnımama dedim, bu nə cür məmləkətdir? Baba yapışın bunun əlindən, dedi, heç biləysən bu kimdir? Bu keçirtməklər o bir eyb heç. Amma biləysən bu kimdir? Bu mələkə zibai Belçikdir bu. Bu mələkə bir zaman var idi, müsabiqə qoydular. Qızların göyçəyini seçələr, biləysən onun müxtəlif halətdə girək libasçıya. Neçə halətlərdə girək libasçıya da açıb deməyəm, ta ona nümrə verələr. Nümrəsi əvvəl oldu. Biri ilə görüşsəydi, birinin halını soruşsaydı, o gün keferardı ki, büyünləri mən filankasla görüşdüm, ya filankasla əksimi oldu. Bacal vaxtı gör, hara çatıb, zərrə, hər ki dağd az mən gereft, deyir, fəhmidəm ki, giti rəhzən əst. İki dənə oğru var, mərdim bilmək oğrudur. Biri rüzgardır, rüzgar oğurlar. Nə verib sənə hamısını alacaq bir-bir. Və məl malu vəl əhlu illə vədayəu və la buddə yevmən ən turəddəl vədayəu. Maldır, əhlidir, hamısı vədiyədir. Hamısını gətirəsən. Heç biri sənin əlində qalmayacaq, heç biri. Biri budur, rüzgar. Biri də insanın təbiətidir, təbiət oğrudur. Üləma-i əxlaq deyərlər, ət-təbiətü müstərikətün. Təbiət insan oğrudur. Uşaq pis uşaqla əyləşər, təbiətini oğurlar. Xanım gedər, hərzə xanımla əyləşər, durar, dərdləşər. Nə olan axırı? Axır onun təbiətini götürər. Bir də görürsən, 4 uşağın sahibi birdən kişini boşladı. Dedi ki, izdivac nəmadi az bərdəcist. Allaha pənah apar yox, Allaha pənah apar yox. İzdivac yəni bərdəlik. Ya Allah, hara gediyor? Talaq rəhaidir, talaq cəşd gərək tutaq ki, mən sənin əlindən qutarıyam. Buzur olar. Əqli tətilli olar. Məsali kəlan kənara gedər. Uşaq kimin fikirlər. Axıra baxar, axıra baxa bilməz. Nəcür olar? 3-4 dənə uşaq ağlar qalıb dədə ilə, o da çıxıb gedibdi. Bəli, ya məsələn məhriyə ki çox olay. Birdən görək ki, alan bu məhriyə ilə bu kişinin nə qədər tükanı vardı. Məsələn, Tehran kimi yerdə evi vardı. Tehranın filan yerində. Mən nəzir biləhərə əyləşmişəm burada. Kişi deyir ki, bir zərrə ixtilaf aramızda yox idi. Birdən pəlağı başladı. Bütün mənim əmlakımı təsərrüf elədi. Əmlakımı müsadirə elədi. Bunların hamısını pula təbdil elədi. Dedi, buradan niyə qalıyam? Gedərəm o da. Bəli, filan məmləkətdə, filan məmləkətdə. Ömrümün axırıncə nə qədər yiyəm qutarmaz. Buna görə kim fikr eləyən? Komisyon Fərənci Məclis. Buna görə kim fikr eləyən? Dəstgah qəzai ki, əmniyyət ola, xanəvadə, yəni sellul camiə. Bu sellul məqam əzzəm rəhbəri vurdu, xanəvadə ailə camiənin selluludur. Bu xarab oldu, küllü camiə xarab olmalıdır. Bəli, indi söhbət buradadır ki, Allah Müteala bu əzəmətdə bərnaməni gəlib tökübdi. Biz üçün bunun iqtizası var. Buna əgər sən əməl eləsən, bunu yazan Allahdır. Əla ya'ləmu mən xələq və huvəl-lətiful xəbir. Allah buraya ki, mən səni xəlq eləmişəm, mən biliyəm sənin xüsusiyyatın nədir, dərdün nədir, iqtizon nədir, davun nədir. Allah Müteala buraya nəhnu na'lemu və nəhnu na'lemu ma yuvəssüsün. Nəhnu əqrəbu ileyhi min hablil vərid. Və ləqəd xələqnəl insan və na'lemu ma yuvəssüsü bihi nəfsuh. İnsanı biz xəlq eləmişik, içərisində nə vəsvəsə var onu biliyor. Mən gərək qanunu yazam. Allah buyuruyor. Yəni bir kəlmədə Allah qutarıb deyib İnnəllaha ya'lem və entum la ta'lemun. Quran ayəsidir. Mən biləyəm, siz bilməyirsiniz. Ər-Rəhman fəsəl bihi xəbira. Allah buraya mənim kimi xəbir adam tapa bilərsən. Və kunna bi kulli şeyin alimin. Tek dua yox ya sənə. Və kunna bi kulli şeyin alimin. Allah buraya bir hər nəyə bizim elmimiz var. Ki bəşər bu aləmdə armani keçinə, salim keçinə, salim buradan çıxa, əbədiyyətə salim varid ola. Görə nə iş görə? Sənə içkini içirdərlər, ağlı başından çıxardarlar. Ağlı getdi, nə qaldı sənin əlində? Nasır Rüslo deyir ki, mən 40 ildir içkini içəydim. Yuxuda mənə biri dedi ki, bu nədir sən bunu içəysən? Ağlı sənin, ağlı ki mabihil imtiyazdır.
Sənin şərəfin əqlindir. Heyvanatın rədifini öz aparıb salıysan. İstmişdi, o tikan olaraq belə tikana əl vurmaq olmaz. Tikanı necə yol edir? Əl bütöv qan, nə əlinin dərdin bilək, nə əlinin qanın bilək, bücür yol edir, bağda onu. İçmişdi, dayım o kadar gör qızışmışdı. Gör evdə nə qayrər bu? Gör bazarda nə qayrər bu? Gör ticarətdə nə qayrər bu? Bəli, bir ittifaqatı bunun əli ilə düşər. Gətiribdi evin sənə zamin qoyubdi, sənin karxanda zamin qoyub evin. Karmən demiş, dədəm öhtərəm, gətirib zamin qoyub, evi zamin qoyubdi. Ki bu karxanada mən işləyəm, alan karxanaya nə ihtiyacı var? Dədə vurdu, öldür. İndi qalıb müsibətə, qan ağlı. Ki ev, nə ev? Zamin olub, qoyub, kilo qoyubsan, bancıda götürüb. Yer qal çöldə. Uşaq ki tərbiyyəti olmadı. Uşaq fər oldu, malı neynək, befər oldu, malı neynək. Buradadır ki, Allah-u Teala hikmətinə dey, nəyi ye, nəyi iç, nəyi danış, nəyi danışma, raftara ictimai nəzir olsun, insanlarla nəzir keçin. İndi sözüm buradadır, bu Allah'ın dəsturunun ihtizası var. Bu ihtiza haçan tapılar, o zaman içi siçan girməyə bu əmalın içinə. Cərrəm uşə doz در انبان ماست گندم اعمال 40 ساله کجاست اول جان دفع شر موش کن بعد از آن در جمع گندم جوش کن bir qeybət elədin sıçandı girdi içəriyə həbt elədi tamam hər nəyim getdi hacı gələcək hacılar gələcək məşərə deyəcək xudaya bə mənim naməyə əməlim tətayürü kütüb naməyə əməli verirsən mənim sol əlimə mənim həccim var idi yazmayıblar burada ehsanım var idi yazmayıblar burada Allah-u Teala deyəcək, düzdür. Zəhəbə biqtiyabı kəlin nas. Qeybət elədin, hamısı cabıcı oldu. Köşdürmək var. Əmal köşdürüləcək. Buradan köşdürüləcək. İmam-ı Sadiq ağanı biri qeybətini elədi. Dedi, təşəkkür eləyəm həsənat tu keçdin mənim adıma. İmam-ı Səccadın məhzərində qeybət oldu. Həzrət dedi, əlgəytəni fi tə'd. İmamdır ya. Həzrət İmam dərs əxlaqında buraya rivayəti xüsusiyyəti ilə mənə elə. İmamdır ya bunu. Deyir, məni zəhmətə saldım. Mən İmam-ı Sadiqçiyə nə qədər zəhmət çəkəm? Ta eləyə bilən bu qeybətin əsərini götürəm. Bəli, zinanın nə qədər əsəri var? Qeybətin ki ondan bətərdir. Bir dənə bir hədis deyibdi Peyğəmbərimiz, bu günləri bunu yaz qəlbin quşəsinə. Əcəb sözdür. Əcəb sözdür. Hazretleri terkül gıybeti ahabbu ilallah min əşərəti alaf rəkətin. Bir dənək istəydin ağzı açıb bir gün abırsın tökəsən. Ağzı yumdun, danışmadın. Göydən Allah deyir ki bu 10.000 rəkət namazdan mənə yuxarıdır. 10.000 rəkəti istəyəsən qılasan ömrü istə ya. Gör 10.000 rəkət namaz nə qədər canıma əsər qoyar. Bu iki qeybəti tərk elədim, onun əsəri ondan çoxdur. O da bir də üləma olublar turuki. Turuki yəni seyr-i sürüşdə tərk, əsəri çoxdur tafelidə. Rədd-ü danəqin, bax ged internetdə yaz, rədd-ü danəqin. Danəq yəni 8 arpa. 8 arpa hərami qaytarəsən öz yerinə. Beytülmaldan gətirib sən evdədir qaytar. Birinin gedirsən, qondarma pərvəndə düzəldirsən, qaytar. Tərəf gəlib deyib evi satıblar, qutarıb hər nə, hələ pulu da verməyib. Deyib bunu gediyəm, tənzim eləyəm, mənim adıma keç tənzim eləyim. Həmin ələ danışan bu olub ha, Ərdəbildə olubdu. Onun adına keçib, nə bilsin beçara. Deyir, sənin pulu vermişəm. Yeri də yəni, göydə yəni, gedib dadiqat edim, nə qızıl vermişəm. Biləysən niyə bu cürdür? Bu dədənin həramı yeyibdir. Düz adam bu işi görər. Elə ki, Həzrəti Musanı istədi nənəsi atası oğa. Allah-u Teala dedi, əli saxla. O döşün sütündən neçə gətirər, töh bunun ağzına bu uşağın. Sonra bunu at. Suğa. Niyə? Dedi bu sənin sütün, dadın tamsınsa, o birisi xanımlar içi gedəcək, anam bu qalxı ona. O birisi xanımları gətirəcəklər, buna süt verərlər. Day heç kəsin sütün almaz. Sənin şəfəqətli sütün aldı. Süt.
Hardan təmin oldu bu? Qəzaçı evə gəlibdi. O gələ işi tənzim eləyik. Rədd danək. 1000 dənə həcci qoy bir tərəfə, amma bir dirhəm haram pul ki vardı əlində, onu gətirir yerinə. Gör nə qədər rivayətdir. O qədər rivayət həzibdir, bir də təşkik eləyib. Deyib, belə bir iş olar. Bunlar nişan verir ki, əhkam o zaman gəlib asarın görsədəcək. Şərzət-i Ali gələsən, vərəmin ola. Əmir əleyhisselam oruçluq günü Peyğəmbərə dedi, behtarin əməl nədir oruçluqda? Biz olsaq nə deyərik? Deyərik ki, yaxçı bir dualar oxu, yaxçı Quran oxu, yaxçı namaz, şəb qıl. Yox, əlin qoydu tərkə. Dedi, əl-vərə əmməhərimillah. Səy elə, təmrin eləyəsən, özü saxlayasan Allahın o quruq şödə yerlərinə girmə. Hər şahın quruqu olar. O quruqun yoxunluğuna düşsün, girərsən içəri. Yoxunluğuna düşmə, vəla o təqrəbə hazır işləcərə. Əla ənəlli kulli mələkin himən və himəllahi məharimuhu. Hər şahın rivayətdir, onun məntəqi quruq şöləsi var, quruq olunmuş yeri var. Hər kəs kesə, hər heyvan kesə o quruqun dövrəsində yem yeməyə düşər onun içinə. Biləysən bu partiyə şəbanədə nə olacaq, niyə getdin? Bildin bu toyda gətirib bu zəhəri qoyacaqlar süfrəyə, niyə getdin? Dey, mən içməyəm ki. İmam-ı Sadiq ağa süfrədə ələşmişdi. O başda Harun'a, Mənsurun gətdilər əfsarına bir dənə, içki qoydular, Həzrət bu başdan durdu ayağa. Dedilər, ağa sana gətirməmişik, ona gətirmişik. Həzrət acab bir söz dedi. Dedi, innəl lənətə izə nəzələt əmmət mən fil məclis. Lənət nazil olsa, baxmaz mən İmam-ı Sadiqəm, məni də yandırar. Allah Quranda deyir, ən izə səmeytüm ayatullahi yüstəhzəu bəha. Allah bilir, hər yerdə, hər məclisdə, hər evdə, hər seminarda gördün mənim ayətimə istehza olur, du ayağa. Durmasan innəkə izən müslühüm. Yazacağım sən də onlardansan. Quran ayəsidir ya. Quran ayəsidir ya. Yəni o yerdə ki, şərabı gətiriblər. Süfrə başındasan, tağlardır du ayağa. Küsəcək qoy küssün. Allaha görə bir təğəyyürün olsun. Allaha görə bir icadı geyzun olsun səndə. Vəliyyəcidu fikum xilzə. Peyğəmbər, sizdə bir xilzət görsünlər. Ha, gəziyəsi tulanıdır. İndi bu haram ki gəlir, qatılı əsərin odur biz görmüyoruz. İndi biz onları ki korlayacaq ahirətdə, onları istiyor ki bəhs eləyək 2 dənə mühümmin müqəddəmata gəliyor, keçiyor. Bir dənə bir rivayət oxuyam, o qədər əcib rivayətdir. Allah qəzəb eləsə bir qovmə, nə iş görər? İzə qəzəbəllahu alə qovmin, rəzəqəhum min haram. Haramdan onlara ruzu verir. Allah bir qovmə qəzəb eləsə, neçə cürə hədis var burada. Rivayətdə var, Allah bir dənə qovmun xeyrini istəsə, pılı sallar əxyar əlinə. Bimaristana yetişik, bimaristana dəstgah düzəldi, bimaristan düzəldi, mədrəsə düzəldi, fəzai amuzişimiz yoxdur bizim. Alan bohrana düşəcək bu illəri. Nə qəşəng olar mədrəsə düzəldəsən, bir dənə orada öcəşlər, Bismillahirrahmanirrahim. Peyğəmbər o şeydi, dedi bu qəbirdən ot qalxıyıq. Getdilər gələndə dedilər, ya Rasul, ot qalxıyıq, dedi də qalxmayıq. Dedilər, niyə? Dedi, oğlun apardılar, məktəbə orada örgəşdi, Bismillahirrahmanirrahim. Bir dənə Bismillahın əsrarımız asarı var. Allah otu keçirdi. Dədə bir rahat nəfəs çəkək. Bərzəxdə ki, mənim balam Bismillahını örgəşdi. Bunu Hindistanın şiələri götürüb adab eləyiblər. Uşaq ki gəldi, yetişdi məsələn 3-ə, 4-ə, mərasimi Bismillah qoyarlar. Bir dənə kağazdır, vərəqin üstündə, vərəq təlayının üstündə, təlayı bir xodkardır. Bir dənə böyük insanı gətirərlər. Ehtiqatlar yoxdur, bir dənə alimi dini gətirərlər. Deyərlər, bu uşağın əlindən yapışacaqsan, xodkarı verəcəksən uşağın əlinə, yazacaqsan Bismillahirrahmanirrahim. Kim buna yazdırdı Bismillah'ını o mühimmidir? Və o mərasimə o qədər xərc qoyarlar ki, o qədər mərasimdir. Bu Bismillah'ını yazdı bu uşaq. Yəni dədə təzmin oldu. O qədər bu mərasimə Hindistanlılar məni dəvət ediblər. Axirən təmas tapmışdılar ki,
neçə uşağımız qumda. Bu həddə yetişibdi, quma gələndə bizə ittila verir, istiyor, mərasimi bismillah qoyaq. Adab dini saxlar. Adab içi əqlaniyyət içində ola, nəinki qondarma adab özündən çıxardırsın. Allah bir qovmun xeyrini istəsə pılı salar əxyər əlinə, əgər xeyrini istəməsə pılı salar əşrəf əlinə. Amma ondan bətər bu rivayətdir. Allah qəzəb eləsə, bir qovmə rəzəqəhum minəl haram, haramdan onlara çörək yedirdər, riba çoxalar, girər camiyə, zəkat verməzlər, girər camiyə, oğurluq olar, girər camiyə, oğurluq mali, ərz olsun məhzər şərfə, gəpsinsiz satar, girər camiyə, dəbbələr qiymət fərq eləyibdi, girər camiyə, cəhəli sənədlə pul götürər, oğurluq elə, rantxari elə, rişvə gedər, girər camiyə. Bir də görərsən ki, nəzl təbah oldu. Namazdan xoşu gəlmək, hicabdan xoşu gəlmək, məsciddən xoşu gəlmək, alemi dindən xoşu gəlmək. Yuxuda gördülər, necədir sənin halın? Dedi, giriftaram. Dedi, niyə giriftarsan? Dedi, bir dəfə qoyuşumuz ki, alim idi, onun qabağında mən yol yermişəm. Biləysən Allah nə qədər alimə hesab açıb. Alimi dini öz rədifində zikr eləyib. Şəhidəllahu ənəhu la ilahə illahu vəl mələikətü və ulul ilm qaimən bil qist. İndi dalına bax və izəştəddə qəzəbu. Əgər birdən Allahın qəzəbi lap şədid oldu. Onda nə qaydər? Allahu əkbər, hədisə bax. Onda barəkəllahu ləhəm fiyh. O haramın nümuvun çoxaldar. O haramın gəlirin çoxaldar. Qoy bunlar Allah batsınlar bu haramın içinə, bu nəcisin içinə. Ruh nəcis, fiş nəcis, fiş aludə. Ondan sonra nə olar? Ondan sonra ruhsarı gələr götürər, ruhsarı oturar. Otururlar da. Ruhsarı oturarsın, elə bir Qur'anın ayələrini oturursan. Allahın ayəsi, Allah'ın da hikmətinə gəlib, Surətün ənzəlnaha və fərəznaha. Fəqət Surə-i Nurun əvvəlində deyib fərəznaha. Yəni vacibdir, icab. Yəni Allah'ın sözünü qoyduğun yerə, dünyada bir şey vardı, yəni de görüm nə var. Bəğdad həman əsk didi yoşənidi. رو طلعت نوجو که آن را تو ندیدی از دیگ جهان یک دو سه کفگیر چه خوردی باقی همه دیگ آن مزه دارد که چشیدی. Təzə şey yoxdur burada. Təzə şey qəlbindədir. Buradadır, bax burada. Burada əgər qabağa getdin, təzə aləm sənə açılacaq. Orada təzə ilə zində olacaqsan, افسردم از کهنه خدایی که تو داری هر لحظه مرا تازه خدای دیگری هست. Haramı yedilər. Uşrubu fi qulubihimul icl. Allah niyə deyir ki, məhəbbəti buzov Yahudilərin qəlbinə töküldü. Uşrubu. Bu uşrubu bulan evin yıxdı da. Uşrubu fi qulubihimul icl. Alan da görürsən nə qədər qan tökəylər. Huzur vurar Allah vuranda. Yığışdılar Kərbəlaya. O əzəmətdə imam. Özü torpaq eləyəsən, ayağının altına cinə dansın. Min canın ola aşağı aşura dedər. Hüseyin, in şərrəkdə şərrəkna və in qərbdə qərbna. Şərqə gedəsən, şərqə gedəz yox, qərbə gedəsən, qərbə gedəz yox. Hüseyin, Allah görsətməsin, biz sənsiz bu aləmdə yaşayaq. Bəli. Ruhu şad olsun Seyyid Həsən Nəsrullah. Dedi, Allah'dan istəmişəm. Allah mənə o günü görsətmə. Mən dünyada olam, məqam-ı məzzəm rəhbəri dünyada olmuyor. Salim bünövrə bu cür olar da. İmam Hüseyin ağa yola düşdü, gələ balaları ilə gəldi, Mədinədən çıxdı gecənin aləmi, Peyğəmbərin qəbrinə getdi, orada beytütə elədi, dedi ki, ya Rasulallah, laf yaxşı, gözəl yazı nədir, onu mən Allah'tan al. Allah da şəhadət verdi, xanavadı şühadaya təqdim olsun. Oradan çıxdı, gəldi Məkkəyə, Məkkədə 6 ay hududunda qaldı, biri qoşulmadı ya. Əmr Əl-İslamın ədavəti yox olan üləhlərində var idi. O xadı onlardan öldürmüşdü. Ondan sonra orada da gördü, öldürəylər çıxdı. Kərbəlaya tərəf gəlir. Bəli, bəs ki məhmil ha ravad mənzil be mənzil başet ha, kəs nə midanəd ərusi ya əzad arət Hüseyin. Bu sürətlə niyə gedəysən ağa? Nə qədər yalvardılar Məhəmmədi Hənəfi Yazatçı, xanım Zeynəbi aparma. Dəsturdur. Xanım Zeynəb gələ danışa. Kişini qoymazlar danışa. Amma xanıma ərəb təruz eləyənməz. Baxma bənim məyə. Bəli, Həzrət Seyyid Üşəda gəldi, qabağın hürrü kəsdi.
Hara gidirsən Kufiyə dedi qoymaram. Əcibdir, namaza duranda İmam Hüseyin keçəydi qabağa, Hürrü də iqtidə eləydi, Leşkəri də iqtidə eləydi. İkisi də bir səfdə eləşib ha. Gör, 2 dənə qiraət dindən nə qədər fərq eləyir. Sonra İbn Ziyad gördü ki, baba, heç Hüseynin köməyi yoxdur. Yazdı Hürrə, dedi, sənə demişdim, bunu qoyma, gəl Kufiyə. Amma sözümü əvəz eləyəm, bunu tut gətir Kufiyə. Bir səfər Həzrətin qabağını kəsdi. Həzrət dedi, vay olsun sənə, hör, anam matəm əyləşdin. Nə iş görəksən? Mənim yanımda zənəm uşaq var. Dedi, ağa, anan Zəhradır, nə deyə biləm sənə? Nəcib bu cür olar da. Söyüş deməz, foşu deməz. Əmr ibn Həccac o qədər foşu deydi. Əmir əl-İslam'a, Həzrət Zəhra, İmam Həsənə, İmam Hüseynə Kərbəlada. Neyzədən bətər idi onun foşular. Biləxərə İmam Hüseyin ağa gördü ki, dayı, biləxərə bu elənsi bir işi görək, Həzrət yolun dolandırdı da Kufədə. Hara geçsin? Ağa, aləm sənə qurban. Ya abavda, keşke orada olaydıq. Min canımız olaydı, sənə qurban vereydik. Ağa. Düşdü da, indi bir yolu tutdu gedeydi. Hürrü də düşdü kənarında, Hürrü də gedeydi. Qoyma bu, məsələn, yeri zadı qaza suzat çıxardı. Doğru incana. Həzrət gəldilər, bir yere yetişdilər, Züheyr dedi, ağa, bura yaxçı yerdi, dalımız dağdı. Mənə icazə versin. Mən bu Hürrün 1000 dənə leşkər var. Birini qoymaram, salim qalam. Hamısını qırıram. Həzrət durdu, ləm əkün ləəbtədiyə bil-qital. Biz əhl-i beyt heç vaxt zənci başlamarıq biz. Mən heç vaxt zənci başlayan olmaram. Şunu elə verəm. Mənə qayraq, ki, nə deyəcək? Hey get, tabi yeri yetişdi Həzrət. Dedi ki, buranın adı nədir? Dedilər, ağa, bura deyərlər, Qazıriyyə. Dedi, bunun adı yoxdur. Dedi, ağa, bura neynə vadə deyərlər. Dedi, buranın adı yoxdur. Dedi, ağa, bura Kərbəladə deyərlər. Dedi, əlin qağısı dedi, Xudaya, əğuzu bikə min kərbin və bəla. Kərb ilahı ürək tutan gəmi qüssiyə deyərsin. Ondan və bəladan sənə sıxılayam. Allah dedi də dayanın. Tökülün, burada xeymələr vuracaq. Burada hahuna məhəttə rikabına. Hey dedi. Və bir dənə bir əziz söz dedi. Dedi, hahuna məzbəhu ətfalına. Uşaqlarımızın başını burada kəsəcəklər. Biləxərə töküldülər, hamısı xeymələri vurdular. Xanım Zeynəb qaçdı qabağa dedi, ay qardaş, bura nə ürək tutulmalı, tutan yerdir. Bura mənim bətər. Allah'a dönüb o ləhzə ki, təllin üstəlin qoydu ürəyinin başına xanım. Allah dedi, ey aləmin pənahı, məni bir pənahı. İmam Hüseyin ağrıya dedi ya. Dedi, ey aləmin pənahı, məni bir pənahı. Orada ocur oldu. Bəli, tayin ki, solada vurdu. Dedi, bə solada niyə vurdun xeyim məni? Atam uza yerdə vurardı. Dedi, mənim atam müzəhər yerə gedərdi, müzəffər olub qaydardı, piruz olardı. Mən qaytmayacağım ki, bacı. Gör nə günə qalar xanım Zeynəb. İndi vurud evə Kərbəladan çox ciriz vurarlar. Bir cirizdən verim Haccal Bülsən ağıya. Bir dənə Allah bətər ciriz budur ki, xanım Zeynəb Məkkədə hovdaca minəndə, ravi deyil, hovdacı belə İmam Hüseyin icrafla örtmüşdü. Heç zat görsənməydi. 2 dənə xanım gəldi, gördük 2 xanım da belə hicaba bükülüblər. Heç zat görsənməydi. Bir də gördük 2 nəfər qaçdı qabağa, dizlərin pillə elədilər. Bu 2 xanıma. O 2 xanım kimdir? Biri Zeynəbdir, biri Ümmü Kulsumdur. Bu 2 rəşid qaməti olan zavanlar kimdir? Dedilər, biri Əli Əkbərdir, biri Qəmər Bəni Haşim. Day biləysən, ərdə bilirsən, də biləysən, nə deyəcəyəm, day bəli. Gələndə Kərbəlayı olsun. Ey İmam-ı Zaman, etiqadımız budur ki, Roze-i Məhsumin der məhzər-i məhsumin است. Məni əff elə, ey sahib əl-əsr zaman bu cümlədən.
Ravi deyir Kərbaladan ayrılanda baxdım Zeynəbə, gördüm əleyha ərzəlu siyabha. Day məndən tərcümə istəm. Əla lənətullah.